Balakən şəhərində iki mərtəbəli həyət yanıb, satışa çıxarılır. Sol tərəfdəki yeni tikilmiş evdir. Həyət yanı torpağı 6 sotdur. Qazı, işığı, suyu istəkaldadır. 13-20-nin 10 metr ayıdır ev. Evin yan tərəfindən açıq balkon yeri qoyulmuşdur. Monolitlidir. Sol tərəfdə yenə tikintisi var. Kubik daşdan tikilmiş su hövzəsidir. Sağ tərəfdə kombi üçün otaqdır. Yan tərəfdən kubik daş ilə hasar alınmışdır. Həyətində yardımcı evdə var, hal-hazırda evdə yaşayış var. Torpağı 6 sotdur. Həyətə aid ayıqlı olsun. Kanalizasiya xətti işdəki haldadır. Qeyd etdiyimiz suyu, işığı, qazı, kanalizasiyası, yəni hamısı işdəki haldadır. Hal-hazırda bu gördüyünüz evdə yaşayış var. Girəcəkdə qonaq otağı kimi istifadə olunur. Balaca mətbəxti var. Burada hamamıdır. Ayrı olsun. Girəcəyin sol tərəfində iki dənə yataq otağıdır. Birinci mərtəbəsi torpaq səviyyəsindən hündürdə tikilmişdir. Gördüyünüz kimi küt daş kubikdandır barları. Qarqas armatura ilə beton tökülmüş, kəmər gedilibdir. Evin birinci mərtəbəsi mərtəbə araları beton kolonlardır. İkinci və birinci mərtəbə arası bu hissədə ayaq yolu hamam kimi nəzərdə tutulmuşdur. Orada gördüyünüz kimi mərtəbə arası beton monolitdir. Kardlar düzülmüşdür. Birinci mərtəbənin hündürlüyü yerdən patoloqa kimi 3 metr 40 santimdir. Bu gördüyünüz hissədən pilləkənlər nəzərdə tutulmuşdur, yəni ikinci mərtəbəyə daxil olmaq üçün. Pilləkənin materialı hal-hazırda alınmışdır. Sadəcə quraşdırmaq lazım. İkinci mərtəbəsindən də beton kəmərlər gedirmişdir. Hər tərəfdən gördüyünüz kimi. Hər mərtəbələrin, deməli birinci, ikinci mərtəbənin pəncərələri salınmışdır. Bahalı plastikdir, tutaynadır. Kubik arası məsafələr qoyulmuşdur, yəni termos tikilmişdir bütün barlar. Evin gərcəri 80 santim dərinlikdə tökülmüşdür. Üstündən qara kağız işlənmişdir, yəni tol tutulmuşdur. 80 santim dərinlikdədir gəcəri. Və
qeyd etdiyim kimi kommunal xətlər hamısı iştəkaldadır. Qeyd etdiyim kimi işıq, qaz, su, kanalizasiyası. Hal-hazırda qeyd etdiyim kimi gördüyünüz bu balaca evdə yaşayış var. Evin üstü bahalı çerepizadır, qarışın ürəkdə. Gördüyünüz kimi çox hündür evdir. Qeyd etdiyim kimi bu da gördüyünüz kombi otağıdır. Yeri betonlanmışdır, kubik taşdan tikilmişdir. Xətti qoyulmuşdur. Qapısı yerə qarışını plastikdandır. Qeyd etdiyim kimi torpağı alçotdur. Alçotda iki dənə ev var. Biri hal-hazırda yaşayışda, biri yeni tikilmiş bir evdir. Qiyməti 80.000 manata təklif olunur. Qupçalıdır. Real alış şərti ilə yaxınlaşsanız qiymətdə endirim olacaqdır.